Milli Məclisin plenar iclasında Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsi birinci oxunuşda müzakirəyə çıxarıldı. Bildiyiniz kimi Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev may ayının 7-sində Şuşa şəhərinin Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi haqqında sərəncam imzalamışdır. Bu sənəd Şuşa şəhərinin nəinki ölkəmizin və regionun həm də dünyanın ən gözəl şəhərlərindən birinə çevrilməsi ilə bağlı dövlət başçısının qarşıya qoyduğu hədəfin əldə edilməsi yolunda ilk addım olmuşdur. Bu istiqamətdə həyata keçirilən fəaliyyətin institusional əsaslarını möhkəmləndirmək məqsədi ilə möhtərəm Prezidentimizin Azərbaycan Mədəniyyət Paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsinin Milli Məclisə bilinirsiniz təqdim olunmuşdur. Və bugün biz həmin qanun layihəsini birinci oxunuşda müzakirə edəcəyik. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında Azərbaycan Respublikası qanun layihəsi indi vurğulayacağım bu əsas hüquqi məsələləri tənzimləyir. Birinci maddəyə əsasən Şuşa şəhərinin hüdudlarında Şuşa şəhər dövlət qoruğu yaradılır. Şuşa şəhəri dövlət qoruğunun xüsusi nümayəndəliyi nəzdində yaradılacaq publik hüquqi şəxs tərəfindən idarə edilməsi nəzərdə tutulur. İkinci maddədə Şuşa şəhəri dövlət qoruğuna bitişik ərazidə mühafizə zonasının müəyyənləşdiriləcəyi təsbit edilir. Üçüncü maddə Şuşa şəhərində dövlət siyasətinin əsas istiqamətlərini müəyyən edir. Dördüncü maddədə Şuşa şəhəri dövlət qoruğunda xüsusi tənzim etmənin tətbiqi məqsədi ilə hüquqi əsaslar müəyyən edilir. Növbəti 5-12-ci maddələrdə Şuşa şəhəri dövlət qoruğunda əsasən şəhərin tarixi mədəni irsinin qorunmasına yönəlmiş təməl prinsiplər təsbit olunur. Yəni, tarix və mədəniyyət abidələrinin qorunması, ətraf mühitin mühafizəsi, tikinti və memarlıq, şəhər salma fəaliyyəti, sahibkarlıq fəaliyyəti, turizm fəaliyyəti, habelə yerli, ölkə və beynəlxalq səviyyəli tədbirlərin keçirilməsi, reklam fəaliyyəti, nəqliyyatın təşkili, o cümlədən Şuşa şəhəri dövlət qoruğunun ərazisinə giriş-çıxışın tənzimlənməsi, mənzil fondunun idarə edilməsi. Layihənin 13-cü maddəsi Şuşa şəhəri dövlət qoruğunun ərazisində dövlət idarə etməsinin təşkili və Şuşa şəhər dövlət qoruğunun maliyyələşməsi məsələlərini tənzimləyir. Bu maddəyə əsasən Şuşa şəhəri dövlət qoruğunun maliyyələşdirilməsinə fiziki və hüquqi şəxslərdən dəstək məqsədi ilə xüsusi fondun yaradılması təsbit edilir. Əslində bu insanlarımızın, xalqımızın fikirləri, arzuları da bu istiqamətdə çox yüksək idi. Eyni zamanda Şuşa şəhəri dövlət qoruğunda hüquq mühafizə və məhkəmə orqanları istisna olmaqla digər orqanların öz xidmətlərini 3 inzibati binadan Asan, DOS və KOB evləri və yalnız elektron qaydada göstərəcəyi nəzərdə tutulur. 14-cü maddədə Şuşa şəhəri dövlət qoruğuna əlavə dəstək məqsədi ilə vergi və digər məcburi ödənişlərdən mümkün maliyyələşmə üçün zəmin yaradılır. Nəhayət, sonuncu 15-ci maddə bu qanunun pozulmasına görə məsuliyyət tədbirlərini nəzərdə tutur. Hörmətli sədr, dəyərli həmkarlarım, Milli Məclisin 4 komitəsinin mədəniyyət, hüquq siyasəti və dövlət quruculuğu, iqtisadi siyasət, sənayi və sahibkarlıq və regional məsələlər komitəsinin dünən keçirilən birgə iclasında ətraflı müzakirələr aparıldı. Əlaqədar dövlət orqanları rəhbərlərinin, publik hüquqi şəxslərin də iştirak etdiyi müzakirələrdə yüksək səviyyədə hazırlanan qanun layihəsi yekdilliklə dəstəklənərək plenar iclasa təqdim olundu. 2020-ci il Azərbaycan tarixində qızıl hərflərlə yazılacaq bir illər idi. Ona görə ki, biz 30 illik həsrətində qaldığımız işğal altında olan torpaqları məhz 2020-ci ilin sentyabrından başlayaraq əks əməliyyatlar nəticəsində geri ala bildik. Və bunların bu qaytarılmış torpaqlar içərisində isə Qafqazın incisi olan Şuşa şəhərinin geri qaytarılması, düşməndən tamamilə təmizlənməsi isə mühüm bir əhəmiyyət kəsb edirdi. Çünki cənab prezident öz çıxışlarında qeyd edirdi ki, əgər biz Şuşanı geri ala bilməsək, bizim işimiz yarımçıq qalacaq. Və tarix göstərdi ki, biz başlanmış işi tamamilə yerinə yetirə bildik və Şuşa şəhəri işğaldan azad olundu. Bugün müzakirə etdiyimiz qanun layihəsi də bir daha göstərir ki, ölkə rəhbərinin Qarabağın işğaldan azad olunması, Şuşanın dirçəldilməsi, inkişaf etdirilməsi ilə bağlı dediyi kimi yüksək planları var və bu planlar zaman-zaman yerinə yetiriləcək
biz Şuşanı dirsəldəcəyik, quracağıq, yaradacağıq və ölkə rəhbərinin qeyd etdiyi kimi buradan məcbur köçkün həyatına məhkum olmuş 30 il çətin vəziyyətdə yaşamış insanlar qayıdacaq, daimi oranın sakinləri qayıdacaq və Şuşada yaşayıb yaradacaqlar. Şuşanın geri alınması Azərbaycanın hər tarixinin çox araşdırılması olan bir mərhələsiydi və Şuşanın divarlarından Şuşaya tərəf qalxmış Azərbaycan əskərlərinin həmişə xatirəsi yaddaşımızda qalacaq, əbədi qalacaq. Biz ömrümüzün sonuna qədər Şuşa uğrunda canını vermiş şəhidlərə və Şuşa uğrunda yaralanaraq sağlamlığını itirmiş qazilərimizə də borclu olaraq qalacaq. Mən millət vəkillərinin hər birindən bugünkü müzakirə olunan qanun layihəsini dəstəklənməyə və müsbət səs verməyə dəvət edirəm. Bugün biz Şuşanı və bütün torpaqlarımızı erməni işğalçılarından və vandallarından təmizləyən Ali Başkomandanın daha bir tarixi qərarına şahidlik edərək Milli Məclisə təqdim etdiyi Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsini böyük fəxr və qürur hissi ilə müzakirə edirik. Qanun layihəsinin hər maddəsinin məzmunu, fəlsəfəsi və ruhu bizə o qədər yaxın və doğmadır ki, onun hər biri haqqında ətraflı danışmaq olar. Lakin mən istərdim ki, müzakirə etdiyimiz layihə haqqında ümumi şəkildə daha çox onun siyasi və mənəvi əhəmiyyətindən danışım. Cənab Prezident İlham Əliyevin Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan etməsindən və şəhidlərimizin əziz xatirəsinə həsr olunan möhtəşəm Xarı Bülbül Musiqi Festivalının bərpasından sonra belə bir təşəbbüslə çıxış etməsini Vətən müharibəsində qazandığımız möhtəşəm hərbi qələbənin mənəvi, siyasi, hüquqi və mədəni müstəvidə davam hesab edirəm. Bu qanunu qəbul etməklə biz təkcə Qarabağın deyil, bütün Qafqazı incisi olan Şuşanın Azərbaycan üçün nə qədər böyük əhəmiyyət daşıdığını, Azərbaycan xalqının qan yaddaşındakı yerini və rolunu qanun formasında yeni çağrılarla əbədiləşdiririk. Bu qanun layihəsi Cənab Prezidentin Şuşada verdiyi Biz Şuşaya əbədi qayıtdıq və burada əbədi yaşayacaq mesajının qanunvericilik səviyyəsində təsdiqi həm də Azərbaycan xalqının dövlətinin və hakimiyyətinin öz torpağına, keçmişinə, mədəniyyətinə və tarixi irsinə sahib çıxmaq və onları qorumaq bacarığının parlaq nümayişidir. Dövlət başçısının bu təşəbbüsü Şuşanın timsalında ağıllı şəhər və modern idarə etmə konsepsiyasının Azad edilmiş şəhər və kəndlərin quruculuq və bərpasının, xüsusilə bu ərazilərin inkişaf modelinin dünyaya təqdimatı, dost ölkələrin Qarabağ quruculuğu prosesində yaxından iştirakı üçün həm dəvət, həm də etibarlı bir zəmanətdir. Bugün biz belə bir qanun layihəsini qəbul etməklə, bir tərəfdən işğaldan azad edilmiş ərazilərə böyük qayıdışın necə və nə qədər möhtəşəm olacağını göstərmiş oluruq, digər tərəfdən isə, Münaqişədə zərər çəkmiş bütün ərazilərdə sülh və əminamanlı şəraitində bircə yaşayışın real perspektivlərini nümayiş etdiririk. Bir Şuşa sakini olaraq, Şuşalı olaraq mən də qanunvericilik təşəbbüsü subyektinə xüsusi təşəkkürümü çatdırıram ki, Şuşa şəhəri haqqında, Azərbaycanın mədəniyyət paytaxtı haqqında qanun layihəsi bugün Milli Məclisin müzakirəsinə təqdim olunmuşdur. Həqiqətən də çox qürur hissi keçiririk, fəxarət hissi keçiririk. 92-ci ilin 8 mayın tarixində biz öz torpaqlarımızdan qovularaq, başı bükük şəkildə etnik təmizləməyə məruz qalaraq, qətl edilərək öz torpaqlarımızdan qovulmuşduq. Lakin bugün artıq biz Şuşa şəhərinin mədəniyyət paytaxtı elan edilməsi, Şuşa şəhərinin yenidən qurulması və Azərbaycanın ən gözəl guşələrindən birinə çevrilməsi və bundan irəli gələrək də bu qanun layihəsini müzakirə edirik. Çox şükürlər olsun, Ali Başkomandanımızın rəhbərliyi altında ordumuz bizə bu günləri yaşatdı. Qənirə xanım, çox hörmətli Qənirə xanım qanun layihəsi haqqında ətraflı məlumat verdi. Mən də bəzi deputat həmkarlarımla bir yerdə 2 həftə bundan öncə Şuşa şəhərində Xarı Bülbül Festivalında iştirak etdim. 29 il sonra öz dədə-baba yurduma qayıtmaq mənim üçün çox qürur verici idi. Oxuduğum musiqi məktəbi, təhsil aldığım orta məktəb, yaşadığım ata-baba yurdumun darmadağın edildiyini gördüm və bütün bunlar bir daha düşmənin nə qədər amansız olduğunu, talançılıq və qarətçilik etdiyini göstərdi. Hətta daşlara, kəsəklərə belə heç bir aman göstərilməmişdi. Şəhərimiz darmadağın edilibdir.
Qeyd edildiyi kimi Şuşa şəhəri həmişə Azərbaycan xalqının mənəviyyatı olmuşdur. Bu şəhəri işğal etməklə bizim ruhumuzu sındırmaq istədilər, mənəviyyatımızı alçaltmaq istədilər, lakin alınmadı. 29 il sonra biz qayıtdıq və ruhumuzu qoruduq və beləliklə də yeni bir tarix yazdıq. Bütün dəngələri dəyişdik və Şuşa şəhərinin təsadüfü deyil ki, işğaldan azad olunmasından sonra məhz Ermənistanda kapitulyasiya aktını imzalamağa məcbur olmuşdu. Qanun layihəsində çox gözəl, incə məqamlar öz əksini tapmışdır. Şuşa şəhərində yeni texnologiyalar, idarə etmə sistemi, know-how-nun tətbiq ediləcəyi artıq hamı üçün bəllidir və beləliklə də Şuşa şəhəri artıq qeyd edildiyi kimi dünyanın, nəinki Azərbaycanın, dünyanın ən gözəl mədəniyyət paytaxtlarından biri olacaq. Cənab İlham Əliyev, Ali Başkomandan kimi Şuşanı Azərbaycanın hərbi strateji əhəmiyyət daşıyan paytaxtı kimi 44 günlük savaşda böyük bir ustalıqla, böyük bir məharətlə idarə etmə nümunəsi göstərərək azad etdi. Bugün isə Prezident İlham Əliyevin Şuşa üzərindən Azərbaycanın həm ermənilərlə, həm də Azərbaycana düşmən olan ölkələrlə bir mədəni savaşının başlanğıcıdır bu qanun layihəsi. Çünki bu qanun layihəsi ilə biz göstəririk ki, savaşdığımız kimi həm də bir mədəni, bir mühiti yaratma qabiliyyətinə sahib olan millətik və bunun öncülüyünü ölkə prezidenti aparır və sevindiricidir ki, qısa müddətə belə bir qanun layihəsi təqdim olundu. Mən qanun layihəsinin fəlsəfəsi, konsepsiyasını yüksək qiymətləndirirəm, dəstək verəcəyəm. Amma bu qanun layihəsi ilə bağlı bəzi fikirlərimiz səslənməlidir ki, bu fikirlər ümumi işimizə faydalı olsun. Dünən biz komitələrin birgə iclasında da fikirlərimizi səsləndirdik. Mən çalışacağım orada səsləndirdiyim fikirlərin təkrarı olmasın. Tamamilə yeni məsələləri burada nəzərdə tutaq. Xüsusilə mən birinci növbədə bu məsələdə Şuşa dövlət qoruğu ilə Şuşa rayonunun prinsipi olaraq ayrılmasının və onun qanunvericilikdə müəyyən dərəcədə göstərilməsini məqsəd uyğun hesab edirəm. Şuşa dövlət qoruğu ayrıca bir subyekt olaraq, publik şəxs olaraq özü-özünü müəyyən dərəcədə maliyyələşdirən bir qurum olaraq fəaliyyət göstərir. Çünki orada turizmdən olan gəlirlər, başqa sahədə olan gəlirlər buna imkan yaradacaqdır. Mən bugün çox xoşbəxtəm ki, Şuşa şəhəri haqqında qanunun müzakirəsində iştirak eləyirəm. Bu, hər bir azərbaycanlının ürəyində olan arzusu idi ki, bu arzu həyata keçdi və buna görə bir dövlət başçısına və ordumuza təşəkkürümü bildirmək istəyirəm. Cıdır düzündə muğamın sədalarını eşitməkdən gözəl bir hiss ola bilməz və mən əminəm ki, Şuşa yaxın bir müddət ərzində ən gözəl şəhərə çevriləcəkdir. Müzakirə etdiyimiz qanun layihəsi çox dolğun bir qanun layihəsidir və kifayət qədər ətraflı məlumat əldə etdiyi biz. Hesab edirəm ki, bu qanun layihəsi həm Şuşa şəhərinin gələcək inkişafı üçün önəmlidir, həm də işğaldan azad olmuş ərazilərdə görüləcək işlərlə bağlı müəyyən standartların qoyulması baxımından xüsusi əhəmiyyət kəsb edir. Mən icazənizlə bir neçə texniki məsələyə diqqət yönəltmək istərdim. Birinci, arayışda göstərilib ki, Şuşa şəhəri dövlət qoruğunda hüquq mühafizə məhkəmə orqanları istisna olmaqla digər orqanlar öz xidmətlərini 3 inzibati binadan, Asan, Dost və Kob evləri və yalnız və ya yalnız elektron qaydada göstərəcəyi nəzərdə tutulur. Prinsip olaraq bu çox təqdirə layiq bir haldır, amma burada 3 inzibati bina ifadəsinin göstərilməsini bir qədər uyğunsuz hesab edirəm. Çünki hər 3 qurum bir binada da yerləşə bilər və ümumiyyətlə hesab edirəm ki, gələcək illər ərzində onlayn xidmətlərin aktuallığı daha çox artacaq və Şuşada nə qədər az inzibati bina olarsa bir o qədər yaxşıdır. Digər tərəfdən 13.1-ci bənddə maddədə göstərilib ki, Şuşa şəhəri dövlət qoruğunun ərazisində dövlət orqanları tərəfindən fiziki və hüquqi şəxslərə göstərilən xidmətlər müvafiq icra hakimiyyəti orqanını müəyyən etdiyi orqanda və elektron qaydada təşkil edilir. Hesab edirəm ki, bu maddə əvvəl qeyd etdiyim maddə ilə bir qədər uyğunsuzluq təşkil edir və burada aydınlaşdırmaya ehtiyac var. 8.2-ci bənddə göstərilir ki, Şuşanın ərazisində onun tarixi, mədəni, elmi, estetik, rekreasiya dəyərlərinə xələl gətirə bilən və s. sahibkarlıq fəaliyyətinin növləri ilə məşğul olmaq qadağandır. Bu maddə çox önəmlidir.
Lakin bu maddede nəzərdə tutulan bir məqamın tətbiqi bir qədər mürəkkəb olacaq. Məsələn, estetik dəyərlərə xələl gətirmək anlayışını hüquqi baxımdan müəyyən etmək praktik olaraq mümkün deyil. Yəni burada subyektiv faktorlar qaçılmazdır. Burada nəzərdə tutulan qadağa isə təfsir üçün imkan yaradacaq. Yəni burada hesab edirəm ki, bunu bir qədər dəyişmək lazımdır. Bəlkə də Azərbaycan parlamentarizm tarixində ən mühüm qanunlardan birini müzakirə edirik. Çoxdan gözlədiyimiz, hamımızın ürəyindən olan bir qanunu müzakirə edirik. Uzun illər həsrətində olduğumuz, amma qayıdacağına, bizim olacağına həmişə ümidimizi saxladığımız, diri saxladığımız və mübarizəmizi apardığımız Şuşa şəhərinin qorunması, inkişafı, məskunlaşması haqqında Cənab Prezidentin imzası ilə gələn bu mübarək qanunu müzakirə edirik. Azərbaycanın qədim tarixi mərkəzləri çox olubdur. Amma Şuşa şəhəri xüsusi yeri var bu mərkəzlərin içərisində. Şuşa bizim xalqımızın ruhunun və qəlbinin paytaxtıdır. Şuşanı şəhərinin binasını Pənahəli xan əsasını qoydu, Şuşa şəhərinin Şuşa qalasını yaratdı. Müzəffər Ali Başkomandan Cənab İlham Əliyev isə Şuşa şəhərini Azərbaycan ordusunun, Azərbaycan xalqının dəstəyi ilə işğaldan azad edərək ona əbədi yaşarlıq verdi, ona əbədi həyat verdi. Mən qanun layihəsində nəzərdə tutulan həm fəlsəfə aspektdən, həm konseptual aspektdən, həm də müddaların gərəkliliyi baxımından hamısını qəbul edirəm və hesab edirəm ki, millət vəkili həmkarlarımız da bu fikirlə şərikdir. Amma hesab edirəm ki, qanun qəbul edildikdən sonra bu qanunun tətbiqi ilə bağlı konsepsiyalar hazırlanacaqdır. Xüsusən Şuşa şəhərinin məskunlaşması ilə bağlı konsepsiyalar hazırlanacaqdır və bu konsepsiyanın hazırlanmasında geniş ictimai müzakirələrin olacağına da mən inanıram. Layihə müzakirələrdən sonra səsə qoyularaq qəbul edilmişdir.